Salam hörmətli müştərilər, xoş gördüyü hər birinizi. Hörmətli müştərilər, videoya sona qədər baxın. İki baş yanı balalı inək satılır. Videoya sona qədər baxın ki, ikinci maldan da məlumatınız olsun. Gördüyünüz bu birinci inək üçüncü qarına doğub, üç aydı doğub. Yanında bir dənə dişi balası var. Buyurun, baxın. Südü 13-14 litr. Gördüyünüz kimi cins maldır, alaqara cinsindəndir. Həmzəkləri də uzun. Buyurun, baxın, sakit bir maldır. Real almaq istəyənlər mal sahibinin əlaqə nömrəsini yerləşdirəcəm, əlaqə saxlaya bilərsiniz. Həmzəkləri də maşallah olsun, uzundur. Gördüyünüz kimi otur altına sağ. Buyurun, baxın, real alıcılar buyursun, əlaqə saxlasın. Videoya sona qədər baxın, ikinci maldan da məlumatınız olsun. Kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın, zəhmət olmasa. Biz də sizin üçün bax belə satdıqda olan yanı balalı malları təqdim edirik. Siz də bizim vasitəmizlə görürsünüz, gedib ala bilərsiniz. Keçən ikinci malın məlumatına. Gördüyünüz kimi hörmətli müştərilər, 4-cü qarına doğub, 4 ayda doğub, yanında bir alaqara cinsindən olan erkək balası var. Buyurun, baxın. Həmzəklər də maşallah olsun, gördüyünüz kimi camış həmzəklərinə oxşuyur. Uzun, pilə kimi həmzəkləri var. Südü 12-13 litrdir, gördüyünüz kimi alaqara cinsidir, yanında erkək balası. İnək təmiz İvanovqadır. Yəni, təmiz İvanovqadır. Gördüyünüz kimi, yanında da bir dənə erkək balası var. Super bir maldır, şaqqalı maldır, yəni yeyimcil maldır. Buyurun, baxın, əlaqə saxlayın, gedin alın. Kanalımıza da abunə olub videolarımızı bəyənməyi unutmayın. Baxdığınız üçün hər birinizə ilk öncədən təşəkkür edirəm.